Bugün bir çox sahələrdə kompüter bilikləri tələb olunur. Xüsusən ofis proqramlarını bilən mütəxəssislərə tələbat daha çoxdur. Ofis meneceri, insan resursları üzrə mütəxəssis, müəllim, katibə, qeydiyyatçı və digər sahədə çalışmaq istəyən şəxslər, eyni zamanda tələbələr, şagirdlər tədris mərkəzimizdə təşkil olunan kurslara qoşula bilərlər. Kursun müddəti 3 aydır. Bu müddət ərzində Windows əməliyyat sistemindəki əsas anlayışlar, funksiyalar, PowerPoint proqramında şirkət və məhsul təqdimatı, daha sonra Excel proqramında xaiz mənfəət, əmək haqqı, kredit, filtrasiya və digər cədvəllər, Word proqramında isə arayış, əmr, fəxri fərmanların hazırlanması, aktların tərtibi öyrədilir. Kursumuzu müvəffəqiyyətlə bitirən tələbələrə tədris mərkəzi tərəfindən sertifikat təqdim olunur. Bugün sertifikat təqdim olunacaq tələbələr. Muradlı Nəzrin Əziz qızı, təbriklər, uğurlu olsun. Sadıqov Süphan Ramizoğlu, Teşekkür ederim. uğurlar. Ramazanova Şəmsiyyə Fəqan qızı, uğurlar. Sizi tədris mərkəzimizdə gözləyirik.